Herkese salam. Bugün biz sizinle yeni ilde düzeltileceğiniz çok güzel hediyeni sizlere gösteririm. Yani çok güzeldi. İnanırım ki sizinle çok hoşunuza gelecek. Böyle bir güldür. Yani çok asan formada hazırlayacaksın. Ben ise size lazım olan yani eşyalar deyirəm. Siz renkli karton istifadə edəcəksiniz. Klei bir ədəd pipetdən istifadə edəcəksiniz. Pipetin də fərqi yoxdur, elə kartonun da. Renkli klei, klei və qaçıdan istifadə edəcəksiniz. Çox asandır hazırlanması. Elə isə gəlin biz də başlayaq. Gördüyünüz kimi məndə karton yaşıldır. Sizdə də fərqi yoxdur. Yəni baxın bu kartonu mən tam göstərim sizə. Aha. Belə iki yerə qatlayırıq. Eyni uzunluğundan, yəni baxın. Bura endir, bura isə uzunluğudur. Uzunluğunu yəni gördüyünüz kimi indi tam göstərə bilirəm mən. Ha. Belə iki yerə qatlayırıq. Sonra mən bunu yəni baxın, buranın ağız hissəsi buradan qalır. Buradan belə başlayıram kəsməyə. Hər birinizdən xahiş edirəm ki, kanalımıza abunə olun, videolarımıza like atın. Aha, çox gözəl formada. Yəni nə çox böyük olmadan, nə də ki çox kiçik olmadan biz bunu kəsirik. Yəni klei də o qədər çox istifadə etməyəcəyim. Yəni bir yer var, oran bağlama yeri. Yalnız orada istifadə edəcəyik. Yəni burada axıra kimi də çox kəsməyin ki, çünki bağlanan yeri olacaq. Yəni biz oran bağlayacağıq. Hər birinizin, yəni yeni gününüzü təbrik edirəm. Yeni ilimiz düşərli olsun. Vegan. Siz də mənim kimi belə kəsin. Onsuz da axıra kimi belə istifadə edilir. Dediyimiz kimi, əgər videonu bəyənsəniz, videomuza like atmağı unutmayın. Çox gözəldir, yəni bu yeni ildə çox gözəl görünür. Stolların üstündə və yaxud da yolkanın yanına qoya bilərsiniz. Divardan da, yuxarıdan da asa bilərsiniz gül formasında. Yəni çox gözəl görünür. Yəqin ki, siz də xoşunuza gələcək əl işi. İnanıram ki, hər birinizin çox xoşunuza gələr. Mən indi bu video bağlamadım ki, həm sizin üçün yəni, çətin gəlməsin. Aha. Gördüyünüz kimi, indi biz bunu elədik və bunu açırıq. Açanda yəni belə olur. Gördüyünüz kimi. Biraz bunu çox möhkəm olmadan belə yavaş-yavaş əlimizlə basdırıq ki, otursun. Və bunu çeviririk biz bu tərs üzünə. Yəni bu hissəsi düşən yerə. Çox gözəl oldu. Və burasını mən belə qatlayacağam. Siz istəsəniz bir böyüyün köməklə də eləyə bilərsiniz. Və kremi buradan istifadə edirəm. Kremi tökürəm mən bura. İndi töküb açacağam indi videonu. Aha. Gördüyünüz kimi mən bunu etdim. İndi isə bunu mən yapışdırıram buraya. Dediyim ki, bir böyüyün köməklə edin ki, yəni qəşəng səliqəli görünsün. Aha, biraz bir dəqiqə, yarım saniyə falan qoyun. Bu qursun. Yaxşı yapışmaya yerlər də edin, qəşəng. Aha. Baxaq indi. Aha. Quruduqdan sonra mən dedim ki, pipeti indi istifadə edirik. Deməli,
pipetin biraz da dediğim için buradır, burasına pipetin yani koyduğumuz yere bak, burasına baş hissesine çok olmayacak, burada biraz yapışkan tökürük ve başlayalım. Şimdi biz bunu vurmağa. Aha, indi biz bunu bağlayırıq. Deməli. Gördüyünüz kimi bu şəkildə. Ehtiyatlı şəkildə vurursunuz. Burasını yani ehtiyatlı olun ki hiç neye dokunmasın. Nembelə alına çok güzel. Qalan hissəsini isə biz əlimizlə də edə bilərik. Aha, gördüyünüz kimi çox gözəl biz bir formada düzəltdik. Burasını da biraz vururam yenə. İki tutsun. Baxın, görün necə də çox gözəl bir şəkildə oldu. İndi isə mən bunu hamısı sizə göstərim. Aha, görün necə gözəl biz hazırladıq. Çox gözəl oldu, çox maraqlı. İnanıram ki siz de beğendiniz. Beğendiyseniz kanalımıza abunə olmağı, videolarımıza like atmayı unutmayın. Yeni iliniz mübarək. Bugünlük bu qədər. Hələlik.